Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün mart ayının 31-i 2024-cü il. Buyurun baxın, təmiz İvanovka cinsindən olan ikinci qarına bir baş inək satılır. Ay yarım doğub, yanında bir dənə erkək balası var. Südü səhər axşam 25 litr. Qiyməti 3600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəsə buyursun, əlaqə saxlasın. Ünvan Cəlləbat rayonu. Real alıcılar əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Ay yarım doğub, yanında super bax belə bir erkək balası var.